Azərbaycana gəlməzdən əvvəl ölkəniz haqqında məlumatım yox idi. Çempionat barədə bəzi xəbərlər eşidirdim. Bir neçə həm yerlim burada çıxış edib. Azərbaycana gəldikdən sonra buranın mədəniyyəti ilə maraqlanıram. Ölkənizdə insanların xarici vətəndaşlara yanaşması məni təəccübləndirir. Dil maniyyəsinə baxmayaraq, onlar əcnəbilərə kömək etməyə çalışırlar. Buranı çox bəyənirəm. Qeyd edim ki, bütün yeməklərinizin dadına baxmasam da, hələ ki, ən çox dolmanı bəyənirəm. Ümumilikdə ölkəniz çox xoşuma gəlir.